Bir daha selamlar ve saygılar aziz ve değerli jürciler. Programın ikinci bölümüyle bulunduğumuzdayız ve kadın haklarından danışırdık. Tapdalanmış, hiçe sayılmış, ezilmiş ve bu ezilmiş dediğimiz kadınlar bizim ailelerimizi, bizim ailelerimizde uşaqlarımızı ve gelecekteki insanları terbiye eden, onları hamıdan çok vaxt koyan, emek veren, alın teri tökən insanlardan söhbət edirik. Biz insandan söhbət edirik. Kadın deyende kadın erkek söhbəti değil. İnsandan söhbət edirik. Ve bu baltanı bir ilk günde öz ailemizin içinde öz ayağımıza vururuq. Desem yanlış değil. Çünkü biz kadını aşağı tuttuğumuzda, kızı aşağı tuttuğumuzda onun sabah ailenin esas paylarının birini zayıf düşürmeye çalışırıq. Ve sonra da toplumun özünde de özgüvensiz bir toplum ile yüz yüze kalırıq. Her şeyi azıcık olur. Özgüvenini elde etmeye de uzun zaman gerek çaba gösterir. Ama bunları ilk başta ailenin içinde haklarıyla, usulüyle ve bütün bu yanlış sünnetlere, dinden gelen yanlış ifadelere, ne bileyim, sonra sünnet oluplar. Yani bayağıları birinci bölümde Şerife Hanım çok doğru bir noktaya işaret etti. Bizim edebiyatımıza da baksan, Dede Qurquda geçsen, görürük ki Keroğlu dastanına geçsen, ya bir çoxlarına baksan görsen ki, Nigar orada Keroğlu ile haini yan bayana qılınc çekir. Dede Qurquda dastanlarına baktığımızda görürük ki, kadınlar savaşta da vardılar, əkincilikte de vardılar, her işte vardılar. Doğrudur, kadın cismen bazen ağır bir şey kaldıramaz, bir erkek kaldırabilir. Tamam. Ama o demek değil ki bütün bunun fikri her nesi zayıftı. Yok, o bir şey değil. Ve dünyanın birçok yerlerinde işlerinde görürüz ki kadın daha da zarafetiyle, daha da dikkatiyle ve özellikle ben bunu itiraf edirəm. İş alanlarında çok az kadınlarla rastlaştım. 17 sene ben iş alanlarında büyük şirkette, fabrikada çalışan birisiyim. Az deyirəm ki olsalar da mesela bunlar hesabdarı da oldular, defteri fenni de oldular, mimarlıkta oldular, hatta HES'i de oldular. HES'i de uzun zaman benim hatta reisimiz Tehran'daki bir hanımıydı. Ama bunların indiye kimi diyebilirim ki bu hanımların hiçbirinden ihmalkarlık görmedim. Bütün işlerini yeterince çok dakik yerine getiren adamlardılar. Aman bizim iş alanımızda ne kadarımızı teşkil edildiler? Hiç %1'imiz yok. Bunların hakları yoktu. O adamlar ki geldiler bu işte çalışırdılar. Ne kadar ailelerinde, ne kadar toplumda, ne kadar tayfaların içinde eziyet çekip onları üst öhdelerini, bunların öhdəsindən gelip o çətinliklerin gelip orada çalışırdılar. Dikkat edin ne deyirəm ha. Yani ne deyirlər, kadın nedir, hanım nedir, iş nedir, gidə bir hatta bir dənə ne deyim axı, mimari, gidə bir dənə mühendisi bir işte çalışan. Onların danışanda görürük ki biz çalışırız orada. Mesela diyeyim ki biz bir tane ağır yük götürsə onlar bizden daha önce çok ağır yükleri kaldırıp gelirler oraya. O süp ben dururdum, süp yedirdim. Mesela diyeyim halım da dururdu. Hazırlık şöyle uşaqların yemeğini versin. Onlar mədrisə götürsün. Ya ben gidelim işe. Bir hanım dururdu. Bütün evin yemeğin hazırlığıydı. Hatta naharın hazırlığıydı. Koydu eve. Kapkaşığını da amade eliydi. Söyle durur geldi işe. Dikkat edin. Ben orada yiyirdim dururdum geldim işe. Ama bir hanım da benim tam gelende işe, bütün ev işlerinde görüp gelirdi işe. Yani bakın, dikkat edersiniz, bəs bu adamlar için bugünleri bizden eşit noktada, eşit şekilde bir yerde de görürsüz bilinci. Onlar o noktaya gelmek için bizim erkeklerin neçə qatı zahmet çaşıb gelirler, satıldı oraya. Bəli, bunları biz öz içimizde həll eləməyə imkanımız vardı. İrisdən geçenlerde bir bahs var idi. O irisden hanımlar öz haklarını, bazıları hiç haklarını tanımırlar. Bazı da haklarını tanıyırlar, almırlar. Bazı da haklarını tanıyırlar, almak istiyorlar, alabilmirlər. Bazı da haklarını tanıyırlar, almak üstünde mücadele ile bu alırlar. Ama bu hakkını alan, mesela irisden daha ata da ana ölüp de gidip de, şimdi irisler bölüşecekler. Kızlar iris almırlar. Almırlar, alanmırlar ve alanlar neçə faiz təşkil verir? Ve kimleriyle gerek bunda sırpışarlar?
Ve toplumda hiç, hatta o aldığı irisdeki yarı kəsir, bir erkeğine, bir oğlanla, bir kızın hakkı, iki kız bir oğlan kadar alıyor. Hatta onu almak ne kadar zor işti. Onu almak, hatta o tayfanı, camiyeni, özüne düşman kimi, yani duracaklar adamın karşısında. Bu hakları, aman kanun da ne yazsa da o mühim mi değil. Biz özümüz bunları, bu önleri işe alabilirik. Biz özümüz bunları məşq eləyə bilərik toplum olarak. Ki gelecekte, bəli, anayasada, gelecekte devletimiz olsa, bütün yerlerde eşit hakları neyine qeyd olunur. Orada hanımlar gelirler, burada benim bu hakkım var, burada bunu yazman lazım. Bu erkekler demek lazım değil, kadınlara. Yani bu imkan da yarana, gerek kadınlara gerek haklarını danışırlar. Ne ki mənə Mesutara, Yaman Mədbərə, Marifə Sürəkdir, zaman zaman oturup burada kadın haklarından danışırız. Gerçekten de suyu adam özünü üzülür diye ki, biz niye gerek danışaq ki? Biz gerek kadın haklarından danışan kadınların arkasında olaq. Ama bu ki, kadın haklarının karşısında erkekler vardı. Bəli, ama erkekler ki istiyorlar bu hakları doğrultusunda buna inanırlar da, bunları kovmamak lazımdır. Bunlarla kol kola vermek lazımdır. Bu hak, bu bir tane insani hakkı. Kadının hakkı diyen de insan hakkıdır. O sebeple de kadın ve erkek mənə göre el ele vermesi aslında şartıdır diye düşünürüm. Ben sözü uzun, yani uzatsam da çok bağışlayın. Söz sırayla da geçse Mehmet Bey'e gelecek. Mehmet Bey, Şerife Hanım çok çok farklı meselelere yanaştı. Ve bilirim ki mütlaka aslında o hakta danışırız olacaktı. Yine de çok vakti verecek Mehmet Bey. Şerife Hanım'a sizden yeşilecek bir Eşitak sonra Şerife Hanım'a döner. Buyurun. Söz sizde. Mən icazə istəyirəm elə sırayla desəz də elə dediyiniz kimi elə Çin'e de ilk başta bu bölümünde Şerife Hanım'dan eşitək. Sonra fırsat olsa mən de bir iki kəlmə danışacağım. Buyurun. Çok Oldu sağ Şerife Hanım. olasınız. Sizden Çok sağ eşitək. Buyurun. olasınız. Teşekkür ederim Mehmet Bey. Bugün vaxtınızı da mənə verirsiniz. Sağ olasınız. Ancaq Məsud Bey, mən bir şey deyəcəyəm. Öz toplumumuzda, yəni mən indi bəzi xanımlarla otururam, dururam, dostluq eləyirəm ki, fəaldırlar da bunlar çoxu. Bunlar mən cəsarətinə burada deyirəm, yanlış alınmasın. Bu xanımlar kişilərdən qat qat güclüdürlər. Cismi baxımından o normaldır. Amma bir ailəni dolandırmaqda, həm fəaliyyət eləməkdə, həm düşüncə baxımından, həm o dayanacaqlığı, o müşküllərin qabağında xanım daha çox dayanacaqlıdır. Kişi təhammül eləyə bilmir. Özəlliklə də dediyim üçün, mən top hamını ki demirəm, amma o xanımlar ki, heç olmasa fəaldılar, aydındılar. Bunlar çox-çox kişilərdən qabaqdılar. Amma bunlar bir toplumda təəssüflə, hələ elə öz toplumlarımızı deyirəm, olanda fəaliyyət eləyəndə əvvəldə bəhbəh-çəhçəh vardı. Buyurun, önəmə yol açırıq filan. Sonra ki görürlər, 5 addım qabağa getdi, da təhəmmülləri bitir. Başlayırlar yavaş-yavaş əzməyə, aşağıya çəkməyə. Necə yalnız ki, bir dənə xanım, məsələn, gələ bizim gedə, məsələn, yuxarı səndəldə otura. O, bizim baş səndəlində otura, niyə görə? Və bunlar, elə bunlardır ki, bu məsələlər gərək diqqət olunma ki, hərəkətə niyə xanımlar qatılmır? Bu deyə ki, xanımı əzdirəsən. İndi xanımlar hamısı buna etiraz edir. Lazım deyil, məsələn, uşaq kimin əzdirəsən, izafə, hənsiz xanımdır, məsələn, sanki zəifdir. Özün xanım qururun sınmış hissidir, zəif hissidir. Çox xanımdır, elə bu eləsin. Xanımdır, sən buyur, xanımdır, sən elə yox. Kişiyə nə cür ehtiram qoyursan, o haqqı olan ehtiramı qoy, o eşitliyi qoru. Xanım indi bunu istəyir. Lazım deyil, üzdə belə zad eləyəsən, əzdirəsən, dalda da gedib əzəsən. O da ehtiyac deyil. Xanımın elə olduğu kimi nə çox belə əzdir, abart. Lazım deyil axı, ehtiyac deyil. O xanımın gərək şuuru ola öz haqqından dafa eləyə. Əgər bir tərəf kişilər deyə xanımın haqqını diqqət eləyə, riayət eləyə, bir tərəfdən də xanımlar özləri də gərək bunu istəyələr. Gözlərin tikməyələr. Bu bütün tarix boyu, illər boyu biz əzilmişik. İndi də oturacağıq. Ya kişidən üzr istəyirəm, nifrət edib intiqam alacağıq. Ya da ki, elə gözləyəcək, o məni daha
elə əl üstündə dolandırsın. Bu da şorun çıxartma bir şey məsələsi olur. Sadə dillə desək. Xanımsan, sən də öz cayqağını biləcəksən, öz mənzələtini biləcəksən, öz haqqından difa elə. Niyə? Bəs bizlər, mən və mənə tabi bəzi xanımlar az çəkdik, az ihanət gördük, az duyğularımızla deyələ sınandıq. Amma dirəndik də, dirəndik, gəldik. Çünki mən də otursam, sabah mənim uşağıma da o ittifaklar düşəcək. Sabah mənim dostuma da, bacıma da, gələn nəslimə də. Bəs mən indi əgər istəyirəm fəaliyyət edəyəm, qırılmamalıyam, dirənməliyəm. Dediyim kimi 1000 il, 2000 il kişi ərkinlik, o bir kültür vardı arkada, arka bilinciden danıştık, vardı, istemese de olur. Bunlar zamanla gittikçe tabii ki təlimlerle bunlar həll olunacak gittikçe. Ama indi eğer mən mübarizə edirəm ki, bunları da nəzərdə alan. Elə bir an bir qabağımda bir dənə mələk gözləməyən, hər şeyi bilir, hər şeyi diqqəti. Çünki sistem bunu bu cür təqviyyət edir. İndi burada görürük, məsələn, Türkiyəlilər bu Almanda vardılar. Dördüncü nəslidirlər, ama eyni babaları nə cür dəyişilməyib, onlar da dəyişilməyibdir. Məsələn, yəni demirəm ha, bu məsələ buna qarışmır, biraz dəyişikdir, ama onu deyirəm ki, sistem ardı ardına öz kültürünü istəməsək də insana yetirir. Biz bunu bir xanımsaq, gələk şuurumuz da ola, bunu da başa düşək, çətinliklərini də başa düşək, dirənək. Dalı oturmayaq, şikəs yeməyək, oturub vay deyib ağlayıb, nə bilim, söyüş deməklə, hisslənməklə olmaz. Biz də gərək dirənək, yolu açaq, gələcəklərimizə, uşaqlarımıza, elə özümüz də toplumumuza çalışaq, dediyim ki, nələn burada nə qədər məsələlərə işarə olundu. Danışaq, deyək, yazaq və toplumumuza aydınlıq verək, aydınlıq gətirək. Bu batil sünnəti inancıları və ya inancı da olmasa adətləri, onları yavaş yavaş beyin sökülsün, geçsin. Onların yeri bu virus kimindir da yavaş yavaş temizlensin, geçsin. Burada da hanımların özlerinin büyük rolü vardı. Ne özlerin lazım değil bir kişi hanımı ezdire, çok böyle diyorlar. Ondan sonra ehsas ediyor bir hanım, ha değerli de erzişli değil. Yok, öyle normal şekilde olduğu kimin değeri ama yerinde olan. Şimdi hanımlar da bunu istiyor. Dediğim kimin o husumet, o ki dil husumetidir. Bu dil yarasıdır, kələmələrdir, işarələrdir. Bir dənə də dil vardır, bədən dilidir. Burada deyərlər, bu Almanda deyərlər, körpəştirahı, bədən dili, şprahı. Yəni sən bədən diliylə də diqqət eləməlisən bir xanımı incitməməlisən. Xanım təbii, öz təbiətində də duyğusaldır, həssasdır. Vardır o həssasiyyəti ilə, çox da güclüdür. Onun həssasiyyətini sən onun zəifi görə bilməzsən ki. Və duyğularına diqqət eləməlidir. Bir milli fəal bir xanım hərəkətdədir, bir quruma gəlir. Bunlara diqqət. Biz öz cəmimizi istəyirik, təqviyyət eləyək. Mənim işim yoxdur. İndi başqa bir yerə gedək. Ancaq bunlara diqqət eləməlidirlər fəallarımız, insanlarımız. Bir xanımların duyğularına, bir xanımın qururuna. Yəni 5 günlük, 2 günlük deyək, deyəsən, gülləsən, xoş olasan. O xanım zərbə görür, 5 dənə xanıma da deyir, amandır, mənim pis təcrübəm vardı. Və beləsə hərəkətə qatılmırlar. Ancaq davamında gəlin, deyirik ki, niyə xanımlar hərəkətə qatılmırlar? Bu, məncə, doğru sözdə deyir. Çünki içəridə görürük da, hər dəfə bir ittifak düşür, xanımlar qabaqdadılar. Xanımlar həmişə görürük, istər o İran qəzetinin tohinində gördük, xanımlar qabaqda, elə bu keçən günlərdə, bu 5 ayın içində də gördük. Xanımlar vardılar. O cür deyil. Çünki o xanım o toplumda özün eşit, tamamilə eşit hissedir. Orada nə duyğusu ilə oynanılacaq, nə təhqir olunacaq, nə bir şey. Ama bir toplumda görürük, qatılanda zərər gördü, getdi beşinə de, amandı getmə deyir. Ya pis örnek olur. Bu öz yerinde ve bir taraftan bizim cəmlərimizə eşiği deyirəm. İndi istər Türkiye olsun, istər özellikle de Avrupa olsun. Deyirik ki, çünkü Azerbaycanlıların hanımları ya kızları hərəkətə katılmıyor. Bunu da nəzərdə almalıyıq. Dediğim kimi her şeyi düzgün analiz edip ve sonra onun sebeplerini söylemek lazımdır. İran'dan eşiğe çıkan aileler, mesela bu 20-15 yıl bu son illeri demirəm ki, herkes milletçiler zat məcbur çıxıb gəlib de aydın insanlar. Bundan önce kefisaz aileler gəlibdir.
İstər hətta Azərbaycanın belə çoxu Təbrizin özündən Təbrizlidir, amma uşağıyla burada fars danışır. O hələ özün elə o zaman düşüncəsində gəlibdir ki, bir aydın da fəaliyyəti yox idi. O elə deyir, bəs ki, hələ İrandır, hər şey Perzişdir deyəndə xaricdə deyəcək, mən Perzişəm. Uşağı da odur, amma xoşu gəlir, amma dilini sevir. Azərbaycanı da sevir. Bunların xanımları və ya özlərindən hələ sənin intizarımız olmur gəlsin, hərəkətə birdən qatılsın. Deyək, axı Azərbaycanlılardır, xanımlar yoxdur. Burada görürük azdır bu konuda. İndi gəldi ikinci qısım. Məsələn, bizlər olaq. Bizlər də gələndə fərqli-fərqli hələ müşküllər vardı. Ya birisi elə əvvəldən əl çəkməyəcək, dirənir. Bəziləri vardı, örnəklərimiz vardı da davam eləyə bilməyiblər. Ya indi dil məsələsi özünə görə müşküldür eşiyə gələndə. Yerləşmək, yeni bir kültürə düşürsən, yeni bir dünyanın hələ özü onu ilə inteqrə eləyəsən, oranı özü ilə birləşdirəsən, zaman alır və biri də onda eləyəmir. Az qatılır və bir tərəfdən dediyim kimi tüm imkanlı çoxları gəlibdir hələ. Yəni o anlayışda da deyilmiş ki, mən Azərbaycanlıyam, dilim önəmlidir. Amma burada neçə ilin içində görürük, çox xanımlar başlayıb da, elə mediada görürük da, başlayıb da yavaş-yavaş ana dilindən danışırlar, yavaş-yavaş etiraz edirlər Farsın rasisti davranışlarına, planlarına. Və beləsi biz o dəyişə hərəkətə niyə qatılmırlar? Çox şərait vardı, qatılırlar da, yavaş-yavaş da qatılacaqlar getdikcə. Oyanış nə qədər çox səpilirsə, o qədər çoxalıb qatılacaqdır. Amma qatılanlarımıza biz öz içimizdə deyirik, diqqət olunmalıdır. Elə mən eşikdəki fəal kişilərimizə deyirəm, həqiqətən diqqət olunmalıdır. Nə əzdirərək, nə şorun çıxadaraq, nə də su istifadə edərək. Onlardan bir zərrə qullanmaq hissi icazə verməməlidir bir xanım. Hiss eləsin ki, mən bir topluma qatılmışam. Hər baxışında dediğim kimi bədən baxışı vardı və göz baxışı vardı və dil vardı. O dil ilə əziyyət eləyə bilərsən, hərəkətlərinlə əziyyət eləyə bilərsən, belə baxışınla əziyyət eləyə bilərsən və başqa. Bunlara diqqət olunmalı, bunlar həssas məsələlərdir ki, biz istəyək xanımlarımız da qatılsın. Cəzb olsun, onlar da getsin beşin cəzb eləsin və bu sünnəti, bu zatlar da aramızda, bu toplum da, bu şərtlər də ki vardı, bunlar yavaş-yavaş yerini dəyişsin, biz istəyən kimin olsun. Mehmet Bey, Şerife Hanım güzel bir soru ortaya koydu ve çalıştı onu da cevaplasın yeterince. Ki Güney Azerbaycan Milli Hareketi'ne daha da hanımlar rol oynasınlar. Daha da o demek ki haklı yerde, makamda özlerini gösterebilsinler. Ne etmekler lazım? Yani aslında sorunlar nedir? Ben böyle düşündüm ki bizde sorun boluna var. Yani toplum olarak, geçmiş olarak, nem sünnetten gelmiş adetler olarak, her ne olarak bizim Güney Azerbaycan Milli Hareketi'nde de sorunsuz bir hareket değil. Yani illa ki de kadın hakları mı orada? Sorunlarımız vardı ama bunları çözmeye de ben düşünürüm ki bir himmi var, bir umut var, bir hareket vardı. Bu hareket daha da güçlü olmak için ne etmek lazımdı? Yani bir de bir başa Şerife Hanım diyeyim, çok başka meselelere de dokundu. Onların da ve ilebilirsiniz bu sorunun da cevabını sizden alalım. Buyurun Mehmet Bey, sizi eşitim. Məsud Bey, mən bir daha sizi və Şərifə xanım və hörmətli izləyicilərimizi ikinci bölüm olaraq salamlayıram. Həqiqətən elə mən daha çox tərcih verirəm dediyim kimi eşidək, bunun da heç minnəti yoxdur. Lütfü də sayılmır Şərifə xanım. Yox, bu bizim də bir görəvimizdir və vəzifəmizdir. Amma üzdüm bir iki məsələyə. Mən də elə Məsud bəyin dediyi kimi mən də bir iki məsələ haqqında biraz danışım. Baxın, Məsud bəy, elə o sualınızın cavabında bir çox Güney Azərbaycan milli faalları da feilən o milli faallar səviyyəsində danışıqlar gedir də. Bunların bir çoxu ilə danışanda, yazılarını oxuyanda, üzbəüz olanda görürsən ki, gerçəkdən qadın haqlarına ən azı teorik olaraq inanırlar. Yaxşı, teorik olaraq inanırlar, dildə inanırlar, yaxşı. Amma Şərifə xanımın dediyi kimi, bu neçə min illik demək olar bir keçmiş bizim zehnimizin demək olar arxa planında var və bunları bir gecədə silib atmaq olmur.
Özellikle ki İslami inanç min ildən çoxdur bizim təhbətək zihnimizdə var. Şərifə xanım bayıqlamış söhbətlərində deyil, neçə nəsildir Almanda tərəf doğulubdu, orada yaşayır. Bəli, hələ də baxırsan, görürsən ki, söz konusu qadın məsələsi olan deyil, babalarına tay düşünür. Çünki bunlar bir gecədə silinib atılacaq bir şeyler deyil. Biz Azərbaycan milli faallarımızda da bunu çox görürük. Məsud bəy, bəlkə ilk işçi görməliyik. Onlara o əmniyyəti, o güvənliyi demək olar sağlamalıyıq. Onlar o ortamda özlərini güvənli hiss etməlidirlər, əmni hiss etməlidirlər. Ondan artıq biz qərardar bir iş görürük. Onlar öz fəaliyyətlərini eləyəcəklər. Necə ki, hətta indi belə ki, hələ biz ortamı bəzən onlara zəhər edirik, bəzən bu güvənlik və əmniyyəti belə onlara sağlamırıq. Mən şəxsən şahid olmuşam. Elə bu proqramda bizimlə bərabər olan Şərifə xanım Cəfəri necə ağır-ağır cinsəl ittihamlara və saldırılara və həmlələrə və toxinlərə. Özü də çox belə tanınmış, əlbəttə məndən soruşsanız mən onu Azərbaycan milli faalı bilmirəm. İstəmirəm adını çəkəm. Yəni kolle Güney Azərbaycanda o bəzi tanınmış çehrələrin içinde şayet 2-3 nəfər olar ki, mən bu sözü çox açıq dilə gətirə bilərəm. 2-3 nəfər tanınmış çehrələrin içinde deyən mən bunu Azərbaycan milli faalı bilmirəm. Az cümlə biri bu adamdır. Yaxşı. Ki bir oyunbazlıqlar bir zaman çıxartdılar işim yox və mən şahid oldum ki Şərifə xanıma nə böyük və nə çirkin toxinlər elədilər. Amma baxın, həmin Şərifə xanım o məsələdən bir nəmiz, bəlkə 8 il, o neçə il keçir, 7 il ən az keçir. Həmin ki, dimdik ayaqdadır, fəaliyyətlərinə devam edir və öz işlərini demək olar idamə verir, mübarizəsinə idamə verir. Bu nişan verir ki, hətta biz də bu ortamı sağlamasaq, bunlar bu Türkiyədə o futbolçuların bir dənə sözləri var, deyərlər, şampiyonluq haqqımız sökə-sökə alırız. Hə, öz haqlarını sökə-sökə alacaqlar. Yaxşı. Amma bizim boynumuza düşən budur ki, madem dildə deyirik ki, biz də bunlarla yol bilirik, biz də bunları anlayırıq, lağəl biraz o zəhərlərimizi azaldaq, açıqcasını deyim. Əlbəttə daha doğrusu bu da həsf edin. Baxın, bizim bir dənə problemimiz ki, varımızdır, Məsud bəy. Dildə danışırıq, yine Şərifə xanımın söhbətlərində var idi. Dönürük o fabrika ayarlarına. Tənzimat-ı karxana, farsın deyim, şöyle bəziləri başa düşmüyələr. Yaxşı, factory setting. Mən buna çox şahid olmuşam. Twitter mecrasında da şahid olmuşam. Bayağı Şərifə xanım misallarında da dilə gətirdi. Özünün yaşadığı, yani təcrübe-i zistə deyirlər de, yaşadığı təcrübələrdən de söz açdı. Ben şəxsən de çox şahid olmuşam. Bir ekant gəlir qadın haqqında savunur və bir tweet paylaşır. Bir gün ondan sonra başqa bir ortamda çalışır əlbəttə qadınların hörmətini saxlayır. Məsələn, mənlə bir dənə ixtilaf olur. Məsələn, özümü misal verir. Yaxşı. Dərhal başlayır mənim ailəmə saldırmağa. Cinsəl yamanlar deməyə. Misal deyir. Yaxşı. Sözdə də mənə saldırır. Bəli, əslində qadına saldırır. Mən burada istəyirəm bu fürsətdən istifadə edeyim. Düzdür, biraz çətin məsələdir. İnsanları danlamaq, insanlara nəsihət demək. O zadın Sohrab Seferi'nin bir şeiri vardır. Bilməmiz də cəmdə üç ədəbiyyatçı bir yerdə deyir, der çərağahı nəsihət qavi didəm sir. Biraz o insanlarda o danlamağı eşitməyə biraz ya nəsihət eşitməyə biraz çox zəminə olmur. Amma vaqiyyət budur ki, biz bunları düşünməliyik. Yəni, əgər bir şeyə ruhən inanırıq, əmələn də inanmalıyıq və əmələn də onun doğrultusunda hərəkət eləməliyik. Qərar deyil bir nəmsi üçün Şərifə xanım buradadır. Biz çox müəddəb danışaq, mətin danışaq deyək. O qədim ədəbiyyatda hələ istəmirəm o kəlimə işlədən bilə xərə qadın vardı bu cəmdə deyərdilər. Yaxşı. Amma məsələn indi Şərifə xanım çıxdı eşiyə. İkimiz bahəm danışırıq. Misal, dönək elə o fabrika ayarlarını və o ədəbiyyatdan istifadə edək ki, gərək istifadə eləmək. Bəs bunları əvvəl bir içselləşdirməliyik. Bunları əvvəl özümüz belə, öz rəftarlarımızda, davranışlarımızda, danışıqlarımızda, təəssüflə, özəlliklə sanal dünyada, toplum bu qədər belə deyil, Məsud bəy.
Və maraqlı budur ki, normalda biz bilirik ki, Twitter'da olanlar daha bilgili insanlardılar. Normalda, yani genel olarak, hatta Instagram'la tutuşturduğumuzda Twitter'da olanlar daha okumuş insanlardılar. Bazen hatta düşünce sahibi insanlardılar. Ben umumi deyirəm, istisnalar xaric. Ama yine bakın siz Twitter fəzasına, şahçılarından tuttu, solcularından tuttu ve bazen ile milletçilerinden tuttu. Yani Azerbaycançılarından tuttu. Çok ağır ve çok çifir bir fəza ki, edebiyat seksisti, yaman, söyüş, fəzanı o daraltmaq ve belə. Bir cümle de deyim, ben çok danışırıq. Burada çok gücdən zatdan söz düştüm. Ben bayağı misal verdim. Biz gücü qalıb necə tərif edelim? Vaxtı bir kadın, Məsud bəy sizin de misallarınız da var idi. Eləyə bilir ki, əlbəttə gərək bu iş görməyə, ha, vələ əmələn eləyə bilir ki, həm gedə eşikdə işinə yetirə, həm ev işlərini yer verir. Şimdi deyirəm, əməldə gərək bu iş təqsim olunur. Vələ hər halda bu iş olur. Siz bunu güc deyə tərif eləmişsiniz, nə mənə tərif edirsiniz? Vaxtı Şərifə xanım kimi biri. Bütün acılara rağmen, bütün bu bazen təhqirlər, tohinlər, mən üzr istəyirəm burada bu kəlimələri dilə gətirməkdən, Neyse. rağmen illər boyu dimdik ayaq üstə durubdur və mübarizə eləyir. Bu qudrəti siz nə cür tərif edirsiniz? Qudrət ilə fəqət budur ki, mən ailəm Hüseyin Rizazadə kimi bir dənə vəznə qazıyam. Göyə Hüseyin Rizazadənin məğzinin nə qədər gücü vardı? Bunu da nəzərdə alaq. Mən çox-çox üzr istəyirəm. Hey istəyirəm az danışam. Bəli söz-söz gətirir. 85 olaylarında Təbriz'de tutuklanan ve televizyonla müsahibe eləyən ki biz düğün zattı allandıq, nə bizi zattan Azerbaycan'dan Türkiye'den allatmışdılar, nə filan behman müsahibe eləyən. Yani bu bir nəfər idi ki, Məsud bəy, bizdə bir məsəl var, deyə püfləsəydi biz, mən uzanardım yerə. Yani bir heykəl sahibi, bir qudrət sahibi idi. Ha? Çox rəzmikar idi, çox güclü birisi idi. Özü mənə tərifliydi əslən. Təbən adını istəmirəm deyə. Bəli, özü mənə tərifliydi. Və neçə illər ondan sonra tərifliydi və nə qədər peşman idi və narahat idi. Və sözü bu idi ki, mən bu heykəlin sahibi o işkəncənin altında dayanamadım, etiraf verdim. Ama elə uşaqlar var idilər, cılız, belə burnunu tutsan nəfəs kəsilən, işkəncə doldular və hələ hazır olmadılar İran televizyonunun qabağına gedərlər və saxta etiraf verərlər. Bakın biz bu olaylarda bu seri 16 yaşında Atilla Elan soyadı şayet biraz yadımdan çıxa. Erfai. Erfay, sağ ol. Atilla Erfay 16 yaşında bir şey kəlindən de, əksindən de belli de o kadar da heykəlli filanlı da değil. Bəli, günlər boyunca işkence olundu və müqavimət elədi. Biz bunları istəyirəm, bunu deyəm ki, əgər qudrət deyirik, qudrət fəqət biləkdə deyil, bazuda deyil. Güc fəqət bazuda deyil. Hətta son cümləni də deyim, məni bağışlan söz gətir. Ağıl məsələsi də ki, birinci bölümdə Şərifə xanım buna işarə elədi. Bugün həmsi ağıl deyə bir şey, yani somut bir şey ortada yoxdur. Çünki ağıl özü ənvağı vardır. Yani bizim bir dənə ağlımız yoxumuzdur. Fərqli ağıllarımız varmızdır. Baxın, huşri ictimaimiz varmızdır. Huşri riyazimiz varmızdır. Huşri musiqiyayimiz varmızdır. Yaxşı. Bunlar hamısı bir-birindən fərqlidir. Baxaq görək, ağıldan danışanda nədən danışırıq? Aya sabit olub elmidə ki, qadının huşri riyazisi məsələn bir dənə ağadan ya ərşəkdən azdır. Belə bir şeyimiz yoxdur ortada. Bunun ittifaqın bərəksi bəzi huzələrdə sabit olub. O cümlədən zatda huşri ictimaidə ciddi çalışmalar üz veribdir. Social intelligence huşri ictimaidə ciddi çalışmalar üz veribdir və nəticələr budur ki, qadınlar qat-qat huşri ictimai ittifaqın bu ictimai fəaliyyətlərdən danışırıq da, toplumsal fəaliyyətlərdən danışırıq burada. Yəni o cərəyi olan məsələlərin biri burada huşri ictimaidir. Son hərəkət deyəndə sən toplumsal hərəkətdən danışırsan, ictimai hərəkətdən danışırsan. Sənin burada daha çox huşi ictimaiyə ehtiyacın vardı. Məsələn, nə huşi musiqiyaya? Tamam? İndi bu huşi ictimaiyədə bu hətta geniş məqalələr yazılıbdır və isbat olunub ki, xanımlar qat-qat, qat-qat ağlardan güclüdürlər və güclü bir huşa malikdirlər. Onun üçün biz məfhumları da gəlir, bəzən doğru düzgün tərif edirik. Ağıl dediyimizdə hansı ağıldan söz açırıq? Güc dediyimizdə hansı gücdən söz açırıq? Buyurun.
Mehmet Bey, ben de bir kısa dile burada bir meseleni burada ortaya koydum. Çeşitinde belki kesen bölümde bir sual ortaya koydum hatta yani bunu bir tane zevşimin hareketi gördüm. Dedim ki birçok hareketteşi milli faallarımız ailelerin hele gizli saklıyorlar. Onların kaygılarını da başa düşürüm. Yani burada onu danışmadım. İstedim burada danışamam. Kaygılarını da başa düşürüm. Yani ailelerini veya siz de ona işaret ediniz. Bilin o. Bu ki aileni gündeme getiren de onlara hem dediler. Yani mesela tamam ben de faaliyeti, siyasi faaliyetimde bir şeyle yazdıram. Aman o adamlar için beni o konuda ya saybirdiler. Her ne dediler? Gelin benim aileme ihanet edirler. Yani bunlar ki bu ne vakiyette. Ve sebep oluyor bazıları da ailelerin gizlesinler. Ama ben özüm, şahsi özümü derim, öz fikrimi derim, ben buna razı değilim. Geçen programda hatta dedim ki, bu zehirlemeler sebep olacak ki, istiyorlar ki, birçok aileler uşaqlarını aparsın, hatta kız uşaqlarını aparsın, evde saxlasın. Yani evde zindan eləsin özelleri, öz aileleri, öz uşaqlarını evlerinde saxlasınlar, evde zindan etsinler. Biz tam tersine gelip biz oyuna gelmeyelim. Yani biz çıkıp meydana. Daha da möhkəm haqlarımızda müdafiə edək. Daha da qızlarımızın yanında, ya evlatlarımızın yanında olmağımızı herkese göstərək. Ve bu yönleri gene de bu şeyin mantığın üstünde dayanıram. Deyirəm babam, mənim düşündüğüm budur. Mən ailəmi gizlətmirəm. Ve hatta 3-4 gün bundan önce de histori paylaşmıştım kızımla. Bir histori paylaşmıştım. Kızımla mənə, kızıma da çok çok acı ne diyeyim acı verecek bir durumda. Özellikle Türkçe adam söğüş yazmıştı. Ben küçük kızıma. Mene yok ha. Şimdi herkesin paylaşmıştım. Ama bu adam gittim mesela araştırdım. Gördüm Hüseyin Azerbaycan'dan. Birçok videoları da paylaşıptı ve Azerbaycan'ı alacak diyor. Tamam o benim düşmenimdi. Ama ben bu sebep olmayacaktı. Ben mesela kızımı ya ailemi gizledem. Biz müzahalde veririk ve gerçekten de aile olarak gerek göz önünde olaq. Aile olarak birbirimizin yanında olaq ve ailem benim de ailem ya herkesin ailesi gerek bile yani bir tane kişinin hanımı da hayat yoldaşı da kızı da gerek bile ki atası ya mücadele verdiği yol neyin yoludur ve çetinlikler nedir yani o ondan tanış olmasa sabah bu yola sahip çıkmayacaktı. O sebeple de ben düşünüyorum ki aile illaçlı kadın haklarında en büyük, en doğru məqamdır ki, üstünde dayanmak lazımdır. Bunu da hükümete irtibat. Hükümet bəli, bu ailenin işten dağılıbdır. Hükümet dini anlayış, hatta bu mecliste yazılan şeyler, kanunlar tamam kadının əleyhinədir. Tamam kadını küçümseyir. Ve kadın pasport alabilir. Kadın irs, eşit irs heç hatta yarı irsini de satabilmir. Yani bu imkanları yaratmayıbdır. Niye kadın öz şey, uşağına sahip çıkabilmiyor? Talaktan sonra talak alıp boşanıbdır. Öz uşağını öhdelenebilmir. Bunların hamısının çətinliklerini bilirik. Bunları bəli, qanunda vardı. Qanun doğru olsaydı bir çox şeyle həll olardı. Ama bütün həll olardı. Yox. Gerek alt yapıdan insanların o zihni de amadı olması lazımdır. Zihin amadı olmayınca qanun var ama bunu əmələ işsiz geçmeyecektir. Qanun var ilə hanımlar mirastan yarı apararlar bir erkeğin nisbətdə. Ama gidip indilən bir vərəsi ilə yox, ne qədərləri haqlarını, yarı haqqını alırlar. Ya, yarı haqlarını alabilir. Ve görürük ki, belki de %90'dan çoxu almayıblar. Çoxları bilmirlər. Ve bazıları da alabilmeyiblər. Çok çok yani demek olar nadir bir adamla görmüşüm ki hep şikayet edip dadgah edip ora bura hep kardeşlerinden bazı ha kardeşlerinden hakkını alsın. Ama kardeşler hamısı buna düşman da oldular. Bunu bu toplum olarak bunu alt bilinci olması lazımdır. O sebeple ben deyirəm ki milli hareketteki kadınlar istiyor daha da emniyette yok daha da rahat milli harekette öz yerlerinde məqamlarında yerlerini alalar ve harekette bir ayağı üstünde hakışka hakışka yol yetmeye, iki ayağında doğru düzgün yere basa, onun için milli hareketleri, milli faallarımız biraz daha da israr etmeleri lazımdır. Aile olarak mücadele girmekler lazımdır. Uşaqlarıyla beraber yani meydanda olmakla lazımdır. Biz böyle bir mübarizəni etmemişiksə, yanlış etmişik. Etmemişiksə, məncə ağırlığı bu yönleri ailelerimize vermemiz. Biz ailemde
öz ailəsində, öz ana dilində danışmayan adamları biz gülüncə qoyuruq. Yadımdadır, bak, 20 il, 30 ildir öz içimizdə Şərifi xanım da bilir. Tərəf adamdan çox türkçə kitab, mitab da yazıbdır. Sözümüz gülürtüyüb, bu adam öz ailəsində fasla danışır. Bizə də türkçə kitab yazır. Artıq biz o eybləri özümüz onlara gülsək də özümüz qəbul etməməmiz lazımdır. Artıq biz o noktaya yetirmişik ki, ailə olaraq çıxıb meydana çıxmamız lazımdır. Bizə Şərifə xanım, Sazıman Emilələr bilən fikrim oraya getmişdiniz, qızınızla bərabər getmişdiniz. Oradan çox qurur verici bir şeydir. Mən bu şeyləri, bu təsvirləri Milli Hərəkətdə daha da çox olmasını istəyirəm. Ya mən özüm deyirəm, burada etiraz aksiyası keçirdik. İki kızımla, həyat yollaşımla bərabər getdik. Qızlarım orada bayraq götürmüşlərlərindir. Və bəzi də deyirdi, uşağı sənə aparsan istifadə edəm siyasi əbzarı edin. Deyim, yox, mən onun haqqı üçün çıxmışam yola. Mən uşağımın haqqı üçün çıxmışam, böyük müzadə verirəm. Müzadə verirəm həm insan haqlarım, həm milli haqlarım, milli haqlarımın əsas nöqtəsində də qadın haqları, uşaqlarım da gərək gərək bir cəmiyyədə, qızlarım da gərək cəmiyyədə öz yerlərini bilələr, haqlarını bilələr. Və başqalarına da örnək olaraq, bunları evdə saxlasam ki, bu haqlardan necə tanışılacaqlar ki? O səbəblə biz qorxmadan, ittihamlardan çəkinmədən mücadiləmizi ailə olaraq davam etməmiz lazımdır deyə düşünürəm. Mən burada nöqtə qoyuram, aman son zamanlarda da bu hərəkətlərə də Şərifə xanım, mütləqa siz bəyək işarə elədi, çox gözəl idi, amma bunun üstündə bir az da mən zədd danışmaz istəyəcəyəm ki, etirazlarda başda qızlar getdi. Başda xanımlar etiraz başladılar. Və hətta rəhbərlik elədilər. Və bu önlərdə bu zəhərləmələr də çox qızları zəhərlənirlər. Əsas mən düşünürəm ki, hükumət onları nişan tutdu. Onlardan incikliyibdir və haqlıdır da. Yəni, hükumət haqlı bilir ki, onlardan incikliyibdir. Və mən düşünürəm ki, o qismi daha da təqviyyət eləmək lazımdır. Qadınları daha da bu müqavimətdə yanlarında olmaq lazımdır. Erkəklərin hamısı olaraq, ailə olaraq qadınların yanında, arxasında durmaqları lazımdır. Demirəm, önlərinə geçmək, arxasında durmaqları lazımdır. Siz, yəni bu çox sevincirici haldır. Amma daha da davam etməsini nə etmək lazımdır? Mən bu sualı ilə söz verirəm sizə, sizdən eşidək, buyurun. Çox sağ olasınız. Həm Məmməd bəy çox gözəl işarə elədi, həm də Məsud bəy, siz mənim ürəyimin sözünü dediniz. Bizim, bayaq nə dedim, dedim feminist olguları, Qərbidəki feminist olguları bizim Azərbaycanımızın kətlərində, şəhərində eyni deyir. Hər yerin özünün şəraiti var. Bizim indi elə həmin ya feminist, ki, milli fəalda fəaliyyətdə eləyirlər, amma öz aləmlərində, mən rahat deyirəm, öz aləmlərində, bunlar özlərin çox aydın görsəsinə və çox demokratik, siz deyən kimi, nə bilim, uşaq haqqını ihlal edirsən, uşaq o yaşa üçün sənin həqqin yoxdur ki, əlinə bayraq verəsən, gətirəsən meydana və belə sözlər. Və o tərəfdən, məsələn, mən örnəyin, xoyda uşaqlar ki, deyirlər, danışırlar, təşəkkür edirlər, siz uşaqlara cinayət edirsiniz mənə yazırlar, uşaqların haqqına, o uşaqları oraya dürbündə dayandırıb danışdıranlar cinayət iş görür, əl çəkin bu işlərdən bizə deyirlər. Amma bu xanım ya ağalar, bunlar öz uşaqları deyəndə deyirlər ki, heç siz deyən ki, belə türkünü danışa bilmir. Danışır, amma əsən kamilən asimiliyə qərb olublar. Heç onlar əsən milli hərəkətin belə anlamı, anlayışını bilmirlər nədir. Yaxşı, bunlar və iftiharlarıdır budur ki, mən çox modernəm, mən çox aydın insanam, demokratikəm, uşağımı qatmıram. Və sən uşağı qatmırsan, o içəri kimə danışsan bu sözləri? Və bu qədər sabahdan axşama video çəkilsən, yazılsan, danışsan və kimə danışırsan? Hansı nəsli tərbiyyət edəcəksən? Mənə də gəlsən, işğal tutsan ki, sən uşağı quyruhat istədiyini yaşasın. Mənim uşağım istədiyini yaşayacaq, təbii ki, Avropa o şəraiti yaradıb ki, uşaq keyfini sadəcə yaşasın. Mənim uşaq da keyfini yaşasa və mənim uşaq mənim milli düşüncəm nə olacaq? Ölkəmin, vətənimin, millətimin, hüviyyətimin gələcəyi nə olacaqdır? Və bu adamlar özlərinə niru lazımdır. Yaxşı, mənim uşağım, sizin uşağım, amma öz uşaqları yox. Öz uşaqları, mən də uşağımı çox istəyirəm, mən canımdan da çox istəyirəm. Təh böyütdüyüm, gözümün giləsi kimi böyütdüyüm uşağı mən də çox istəyirəm.
Ama mən kimə söz danışıram ki, öz uşağımı yuvam qoyam yarpız üstünə, cizlədəm deyim getsin, ay keyfini eləsin. Xalqa deyim ki, gəlin uşaqlarınızı düşüncəli böyüdün, sabah vətənin əsgəri olsun, vətəndə gələcəklərinə, hüviyyətlərinə sahib çıxsın. Elə həmin məsələlər vardı və elə bunun davamında Məsud bəy, həmin elə deyim bu qrupdan, adamlardan ki danışırdı birisi, deyirdi qadın məsələsinə danışırdı. Qadın məsələsi milli məsələ deyil. Qadın haqqı, qadın məsələsi başqa məsələdir. Və ona görə misal çəşirdi, deyirdi qadın zərifdir, qadın heyifdir, qadın yaxçıdır. Milli məsələ ilə rəbdi yoxdur, çünki qatasan buradan su istifadədir. Bəs məni qadın... Mən bilirsiniz, İranda naşir idim, kitab yayıncısıydım. Məni qadın türkü kitabı aparırdım, mücəvviz alam, ihanətlər eşidirdim. 100 dəfə gedirdim, tabi dənə kitaba mücəvviz alam, bir fars qadın naşir gedəcəyin alırdı da, gəlirdi də. Niyə mənim milli məsələm deyir bəs? Mən ana dilimdə bir belə sıxıntı çəkirəm. Axı, mən qadınam da, qadın haqqından dəfə edirəm, müdafiə, hüquqi qadınam. Bəs axı mənim orada əzilənmənim, bəs niyə mənim milli məsələm olur? Xoyda mənim qadınım, mənim insanım orada soğuqda qalıbdır, dövlət ona baxmır, millətin yazıq umuduna yaşayır, o da qadındır, mən də qadın haqqından dəfə, bəs bu mənim milli məsələmdir, fars qadının məsələsi deyir. Biz nə anlayışlar, nə dediyim kimi daha, o fantezi moderniyyət, fantezi demokratik oyunlar, liberal demokratik şuarlarının bunlar əsasında çox modern olmaq istəyirlər və həqiqətən özlərinin kim olduqlarını unuturlar və yolu da yanlış görsədirlər. Bütün insanlar istəyir modern olsun, istəyir sünnətlərdən qutulsun, istəyir gəlişsin və bunlara da inanan bir sürə cavanlar vardır ki, hələ çox təcrübələri yoxdur, çox analiz gücləri yoxdur, bunlara allanırlar. Ki, nə biləmə, qadın gərək özür elə, milli məsələ qadın məsələsi deyil, uşağın həqqi ihlal olur, götürüb aparırsan, təzahürata əlinə bayraq verirsən, bəs sonda o uşağın gələcəyini kim təyin edəcək, onu kim yetişdirəcək? İndi Türkiyədə bu nəsli yetişməsiydi, o zaman keçən nəsildə Türkiyə bitmişdi da. Amma hər halda bir sistem o millətini özür yetişdiribdi. Və güc məsələsində Məmməd bəy dedi, Məsud bəy, güc məsələsi elə burada Urupada mən gələndə elə bizim özümüzə də təəccüb olurdu da görürdüm. Bir dənə xanım bir dörd saxtıman, təbəqə saxtımanda darbəsində üstündə durub rəh vurur duvarlara. İş paltarı da əynində, qəşəyirdə rəngin vurur. Sonra görürdüm, şəhri qətarları xanımlar sürür. Sonra gördüm, elə ağır arar, bu şəhərdari maşınları ki, gəlsin, aşqalla götürsün, sürəni xanımdır. Polislərin özəlliklə də, polislər ki, elə bizim bu yanımızda mərkəzi polis var. Ki, bunlar bir ittifak çünki edirlər, o maşınları bilirsiniz, da gərək sürətinə, zaddan sürələ kontrol edirlər, içi doludur, oturublar, olan sürənlər hamısı xanımdır. Bəs xanım gücsüz deyir, bizim camiə o elə görsədib ki, xanım gücsüzdür, doğru fiziki baxımdan bu dünyada bir... Onun təbiətidir də, eyni balansı da ola bilməzlər fiziki baxımından. Amma gücsüz deyir, istəyəndə də elə o işləri də görür. Bizim cəmiyyətdir ki, tərifləyibdir bəzi, təriflər veribdir bəzi insanlara və xanımlara da onu elə görsədir ki, kişi görən işi xanım görə bilməz. Məsələn, bir dənə kişi gedibdir, eşikdə işləyibdir, gəlibdir. Bir dənə xanım öydə uşağa yetişib, öyü təmizləyib, çörəyini qoyub, qəzasını qoyub və gəlir tamamilə sanki evin, o ailə hamısı o kişiyə borçludur. Çörəyi mən sizə çörə çıxadıram, sizi mən dolanıram, yatıbsız, yeyibsiz, oturubsuz, yeyibsiz. İllərdir biz bunları bizim ailələrdən işitmişik. Bəs o öyüdəki uşağı elə saxlamaq, o evi təmizləmək, evə nizam vermək, bunlar özləri işdir. Burada Almanda deyilə geşifdir. Yəni, hər kəs öyüdəsən, öyü təmizləyirsən, iş başındasın. Adı mənası işdir. Aşbazxanadasan, qəza pişirsən, işdəsən. Deyilə, mən iş başındasan. Bəli, iş başındayam. Və onu demək istəyirəm ki, bizlər mənaları təriflənibdir. Və bir də cənə qeyd etdim.
O dediğim kimi fantezi qərbdən alan olğularla bizim cəlilə meyarlarımızı istəyirlə birləşdirələ onda və özlərini bir modern dünya tərifləyələ, modern bir özlərinə çevrə yığala və bu da hər şeyi xarablayır. Söz çoxdur, sağ olasınız. Elə bir vaxtınız da bitir. Oldu. Mehmet Bey, şiirim son 3-4 dakika vaktimiz vardı. İle sözü yekunlaştırması ve aslında bu müzadele milli hareketi daha da güçlü hale getirecek, kadınları öz içinde görecek, daha da bir bu diller bu masa başında eşit şekilde Şerife Hanım için milli müzadele bu kadar çaba göstermeden, yani bu kadar eziyet çekmeden bu makamlara getirip çatabilecek bir milli hareket necə olacaqdı? Yəni biz nə işlə görməmiz lazımdır? Qısa da olsa, nə bilim, 3 dəqiqə. Məhz bəy, yəni fikirlərim yetərincə siz və Şərifə xanım bu məsələlərə toxundunuz, yetərincə nə işlər görmək lazımdır dediniz. Mən fəqət bir dənə siz söhbətlərinizə bir haşiyə ya bir istisna qayıl oluram. Son cümləni ittifaqən sizə verirəm, çünki adət eləmişik ki, elə proqramları sizinlə sonlandıraq. Əgər mənim bu fikrimlə müxalif olsanız da dilə gətirə bilərsiniz, amma bu da mənim fikrimdir. Yəni mən o məsələ ilə müvafiqəm ki, həm siz və həm Şərifə xanım dediniz ki, ailələrlə bərabər fəaliyyət eləmək lazımdır, gündəmdə olmaq lazımdır, səmlərə ya protestolara ya filanlara qatılmaq lazımdır, etkinliklərə qatılmaq lazımdır. Amma bu söz yine de gerek o kadının ya demek olar o uşağın o azatlığını da pozmuyor. Bu da benim bakışımdır. Yani sen eyni halda da necəz bayaqdan burada danışırıq ki, deyirik zorla kadını bir işe bağdar eləmək doğru deyil, yaxşı. Elə zorla da onu mücadeleye çekip getirmek doğru iş deyil, yaxşı. Bence bunun bərəksi de doğru iş deyil ki, eğer o mücadeleye gelir, sen onun qabağını alasan ve koymayasan mücadeleye. Eğer istiyor topluma çıxa, sen onun qabağını alasan ve koymayasan, faaliyet eləyə. İndi koymayasan da farklı yöntemlerde, bayaqdan burada danışdıq. Bəzən fəzanı o kadar alude eləyirik, o kadar kifir eləyək ki, o əslən o fəzaya bilmeye. Bu da olabilir. Görmeyek. Çin'e de bu evvelden dediğimiz gibi güç fakat elə bilek gücü değil ki. Yaxşı, başka yollar da vardı koymamak için. Bütün bunları nəzərdə alaraq onun o iradəsinə de, kadınların o iradəsinə, öz isteklerine değer vermeliyik. Belki bir aslında zaten demeye insanlar bütün toplumlarda hamısı mı faal ictimaidir. Yani bunu da nəzərdə alaq. Bəzi insanlar var, zaten ruhiyeleri toplumsal faaliyetlerle bile ne tür deyim, uygun değil. Yani dünyanın her bir yerinde bütün insanların o ruhiyeleri toplumsal faaliyetlere uygun olan insanlar değiller. Onun için bunları nəzərdə alaq. Bilirəm ki sizin de qəsdiniz mən deyəndən çox fərqli değildir. Yani bu ki gətirək bu mənada deyil ki mən zorla gətirək. Bu mənada ki onlara o meydanı ve o şəraiti, o fəzanı yaradaq. Əgər istəyirlər qatılalar, biz de hatta dəstək verək. Nəinki qabaqlarında durur. Ama son cümləm bu olsun. Əgər biri istəməsə, her ne dəlilə görə. Baxın, şəxsi dəlillərdən ola bilər, ruhiyyə məsələsi ortada ola bilər, ictimai zindəcanlıq şəraitindən asılı ola bilər. Her ne dəlilə görə istəməsə də, biz cinə də onu zorla bu ortaya gətirməyə haqlı deyilik. Buyurun siz elə son cümlələri, bilirəm də zaman bitib əlbəttə ha. Oldu, olsun. Zaman bitsə de bir cümle demem lazımdı. Yani o da bu ki, %100. Aslında burada zor söhbəti yoxdur. Ancaq biz milli hərəkət, yani Güney Azərbaycan milli hərəkətinin insanları olarak zor durumu yaşayırıq. O sebeple de bəli, o meyarlar ki siz bilirsiniz, %100 ona mən qayiləm. Heç bir icbar, nə deyim, haqlı görünməz, heç bir icbar. Heç kəsi zorla bir yer aparmaq, heç kəsin haqqı deyil. Ancaq istəyirəm ki, biz, əgər biz ailələrimiz, biz böyük milli hərəkətdə deyirəm, bizim standart, dünya standartlarla fərqimiz var. Fərqimiz də budur ki, əgər istəyirik ki, o fəza gün sabah qadınlarımıza, qızlarımıza, hamısına eşit şəkildə paylaşıla, gerek hamı əlin daşın altına qoyur. Və milli hərəkətdə siyasi fəaliyyət çalışan insanlar, ailələr də istisna olaraq gerek bu çətinliklərə dözələr. Mən bunu istisna görürüm. Çünkü biz savaştayız. Bir müzadilədəyik. Ama hə, bəli, normal vəziyyətdə təbiidir. Uşaq oynamaq zamanıdır. Uşaq əylənmək zamanıdır. Ya xanım istədiyi bir qoydu, etkinlərə getmək zamanıdır. Aman,
O etkinlər, o fəzanı biz amadə eləməsək, evdə oturmaq yerinə, evdə oturmağa nə var ki? Hər kəs otura bilər. Və bu da heç bir şeyin, heç bir ailənin, heç bir toplumun, heç bir əxlağın, heç bir uşağın tərbiyəsində heç bir təsir də bıraxmayacaq. Yəni, ev fəzası bu işi yetirməz. Yəni, cami, toplum uşağı, ya ailəni, ya xanımı daha da gəlişdirə bilər, mən deyə düşünürəm. Yoxsa sizin, mən də sizə qatılıram. O günə yetirək ki, heç icbar olmasın, heç sıxıntı olmasın, heç bizdə bu qədər müzalidəyə, Böyük o deyirlər, çətinliklərə dözməyək, higarətlərə dözməyək. O gün üçün də mübarizə edirik. Mübarizə edirik, o siz deyən nöqtəyə yetirək. Dəyərli izləyicilər və dəyərli Şərifə xanım, çox sağ olun Məmməd bəy, təşəkkür edirəm. Mən də aparıcı olaraq sizdən təşəkkür edirəm. Bu proqramı bərabər yürütdük, apardıq. Umud edirəm ki, dəyərli izləyicilərimiz də bundan faydalanırlar və müvafiq ya müxalif fikirləri dostu mütləqa bizə çatdırsınlar. Çünki biz o müvafiq yox, çox müxalif fikirlərə ərziş qayırıq, tənqidlərə açıq ki, daha da doğru addımlar ataq. Bu programda Məsud bəy bir cümlə müvafiq fikirlərə də ərziş qayırıq, ha cümləzdən necə anlaşılmasın ki. Daha çox müxalif və tənqid edilən fikirlərə ehtiyacımız var. Çünki biz bir yola çıxmışıq. Tənqid bizə çox-çox faydalıdır da bizi bu qoy deyirlər, nə yaxşısız deyənlər. Yox, biz o qədər yaxşı deyilik, yaxşı olmağa çalışırıq və o gündə uzaq deyil, gözəl günlər də bizi gözləyəcəkdir. Çünki bu çətinliklərdən sonra gözəl günlər də bizimkidir. Mən yenə də sizdən təşəkkür edirəm və əziz izləyicilərimizdən gələn görüşə kimin sağ qalın, səlamət yaşayın.